Bütün dünyada yayılan, ölümə səbəb olan infeksiyon bir xəstəlik və bu xəstəliyin tapılmış çarəsi kiçik bir həbdir. Belə deyim. Demək ki, koronavirusdan söhbət gedir. Yox, söhbət koronavirusdan getmir. Söhbət hansı virusdan gedir bilmirəm. Amma bu həb həmin xəstəliyin çarəsidir və bu həbi əslində hər kəs qəbul etmək istəyir, amma müəyyən istisnalar var. Danışdığın nağıldır, yoxsa bir ssenaridir? Söhbət bir ssenaridir, bəli. Bir filmin artıq ərsəyə gəlmiş bir mövzusudur. Söhbət Sakit Gecə filmindən gedir. Yeni filmlərdən biridir. Əslində, həmkarımız sadaladığı məqamlar orada öz əksini tapsa da, ona münasibət, filmə münasibət bir mənalı deyil. Bəli, əslində, filmin janrı tragikomediyadır. Tragikomediyadır, belə bir deyim vardır, qara yumur. Çörnü yumur deyil. Yəni, bu qara yumurla zəngin olan, bunun da öz pərəstişkarları var bu stilistikanın. Sözü gedən film maraq doğurub yeni filmlərdən biridir. Bizim də həmin filmlərdən olan maraqlı səhnələrə, qadrlara baxmaq imkanımız var. Yeni il gecəsinin həyatınızın sonuncu gecəsi olduğunu bilsəz, nə edərsiniz? İngiliz rejissor Kamil Griffin'in quruluş verdiyi ekran əsərində məhz bu suala özünə məxsus şəkildə cavab axtarılır. Tragikomedi janrında lentə alınan Sakit Gecə filmi tamamilə qara yumor elementləri üzərində qurulub. Dünyada yayılan infeksiyon xəstəliklər bütün insanların əzablı şəkildə ölümünə səbəb olur. Lakin insanlara təklif olunan xüsusi bir həb vasitəsilə ağrısız, əziyyətsiz həyata son qoymaq da olar. Bütün insanlar şübhəsiz ki, bu variant əl atır. Lakin istisnalar var. Rejissor debütü olan filmdə hadisələr Londondan xeyli uzaqda. Meşənin ortasında yerləşən bir malikanədə cərəyan edir. Sonuncu yeni ili dostları ilə qeyd etməyə hazırlaşan ev sahibi ailə, böyük çatışmazlıqlar fonunda bugünü yadda qalan etmək istəyir. Elə də olur. Lakin gecəni unudulmaz edən evin ən balaca uşağı olur. O, təzyiqlərə baxmayaraq, ağrısız ölümə səbəb olan həbi qəbul etməkdən imtina edir. Markino studiyasında ərsəyə gələn filmdə baş rollarda Matthew Good, Keira Knightley, Annabelle Wallis, Lily Rose Depp və başqaları çəkiliblər. Film ilk dəfə sentyabr ayının 16-sında Toronto Film Festivalında təqdim edilib. Birləşmiş Ştatlar və Kanadada isə dekabrın 3-də kütləvi nümayişə buraxılıb. Film haqqında kinokritiklərin fikri isə birmənalı olmayıb. Onların təxminən 60%-i ekran əsərini bəyənib. Digərləri isə əsasən mənfi və orta rəy veriblər.